Burada etiraz əlaməti olaraq çadırlar qurulur. Artıq yolu bağlamaq məqsədi ilə etirazımızı sivil formada bildiririk. Rus sülhməramları aqressiya nümayiş etdirir. Dağıtmağa çalışırlar. Эй, эй, друзья! Спокойно! Не беспокойся, это цивил-акция. Это цивил-акция, да? Но сюрмерамлар agresiya nümayiş etdirir. Çox ciddi mübarizə aparır bizim dostlarımız. Artıq çadırlar qurulub. Eləliyət çırılmasın. Eləliyət çırılmasın. Это сивил акция. Не надо, не беспокойся. Və bizim maşınlar da onların yolunu kəsir. Bu gözəl aksiyanı axır ki həyata keçirdik. Çünki dünəndən bu qapını Rus sülhməramlılar bağlamışdı və bizim İsa bulağı ilə əlaqəmizi kəsməyə çalışmışdılar. Yalnız təminatın keçməyinə imkan verirdilər. Artıq bu aksiya baş tutdu. Bizimkilər yolu bağlayırlar, çadırları qururlar və Volkovun gəlişini tələb edirik. Thank you.